وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. والصلاة والسلام على رسول الله أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Keçən dərsdə deməli biz əməllərin bir-birindən daha müəyyən səbəblərə görə, müəyyən xüsusiyyətlərə görə bir-birindən daha fəzilətli olmasını öyrəndik, danışdıq o barədə və dedik ki, əməllərin başqasına təsir edən formaları özünə təsir edəndən daha əfsəldir. Təbii ki, vaciblər və qadağalar kənara çıxmaqla. Bugün biz ən mühüm mövzulardan birini danışacaq. Bu da əməllərdə orta yolu tutmaqdır. Və əməllərdə orta yol tutulan əməllər digərlərindən orta yol tutulmayan, yəni ya ifrat ya da təfrit olan əməllərdən daha üstündür Allah qatında, daha sevimlidir. Bu dərsdə inşallah biz orta yol özü nədir onu öyrənəcəyik. Yəni çox adam deyir ki, orta yol, yəni əməllərdə orta yol tutmaq lazımdır. Nədir onun qaydası, necədir? İnşallah onu öyrənəcəyik. Ümumiyyətlə, İslam şəriəti ümumən asanlıq üzərində qurulmuşdur. Və Allah Subhanahu taala Quranda bir çox yerdə, məsələn Bəqara surəsində "Ləyükəlləfullah nəfsən illə vusəhə." Allah hər kəsin yalnız onun qüvvəsi çatan qədər yükləyər. Və məsələn başqa ayələrdə Allah Subhanahu taala deyir ki, "Yuridullah bikum yusr və lə yuridu bikum usr." Allah sizin üçün asanlıq istəyir, Allah sizin üçün çətinlik istəmir. Yəni sələflər çətinlik nədir? Çətinlik istəmir. Asanlıq istəyir anlayışını, yəni ayələrini izah ediblər. Belə izah ediblər ki, təfsirdə taqətiniz çatmayan elə bir şeylə sizi mükəlləf etmədi. Taqətiniz çatmayan şeylə sizi mükəlləf etmədi və sizə məşəqqət verəcək şeyləri vacib etmədi. Və sizin üçün dində çıxış yolu və daim asanlıq qoydu. Və bu barədə İbn Kəsir danışır, məsələn, bu barədə Muhammed Əmin Əşşinqit Rahimallah deyir ki, taqətiniz çatmayan elə bir şeylə sizə mükəlləf etmədi, sizə məşəqqət, eyni şeyləri deyirlər, yəni müfəssirlərin sözləri eynidir, yəni sizə həmişə əməllərdə çıxış yolu qoydu, asanlıq qoydu və sizin bacarmadığınız, sizə məşəqqət verən şeyləri sizə buyurmadı və həmçinin sizin üçün hənif və asanlıq dini seçdi, sıxıntı və çətin üzərində deyil, yüngüllük və asanlıq üzərində olan bir din seçdi və bizdən əvvəl olan qövmlərdəki o buxallar, buxovlar, qandalları sizdən açdı. Yəni, bizdən əvvəlki qövmlərdə, ümumiyyətlə, şəriətdə onlara uyğun olaraq müəyyən çətinliklər vardı. Amma Allah subhanahu ta'ala bizim şəriətdə daim bütün əməllərdə asanlığı önə keçir. Həmçinin sünnədə də... Həmçinin sünnədə də buna aid çoxlu hədislər vardır. Məsəl üçün, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün Ayşə radiyallahu anh yanında bir qadını görür və soruşur ki, bu qadın kimdir? Və Peyğəmbər sallallahu aleyhi ve sellemə xəbər verirlər ki, bu qadın gecələri yatmaz, gecəni namazla keçirər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem nə dedi? Dedi ki, əməllərdən bacardığınızı edin, siz usanmadıqca Allah usanmaz. İndi biz bunların hamısı mənası nədir? İnşallah bunların mənasını öyrənəcəyim. Məsələn, Abu Hurayradan gələn hədisdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim İslam dini asanlıq dinidir. Kim bu dində şiddətli olarsa, yəni ifrata vararaq dərinliyə gedərsə, izin verilən rahatlıq yolunu seçməzsə, ona bu məğlub olar. Yəni bu dində heç nəyə nail olmaz. Bu dində heç nəyə nail olmaz. İndi misallar da gətirəcəm buna. Ona və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, orta yolu seçin, sizə yaxın olanı seçin, sizə müjdələr olsun. Sonra da ümməti, yəni müəyyən ibadətlə yönəldir. Günün başlanğıcından, sonundan və bir miqdarda gecədən faydalanın. Həmçinin Əbu Bureydadan rəvayət olunan hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm ilə məsciddə çox namaz qılan bir kişini görür. Bu məsələni niyə gətirəm, qardaşlar? Bu çox mühüm məsələdir. Bəzən, yəni, çünki keçən dəfə biz dedik ki, əməlin çoxluğunda deyil məsələ. Əməlin nəyindədir? Yaxşılığındadır. Ona görə də bəzən görürsən ki, insan bir ibadətdə artırır və sonra çox hallarda görür ki, nə edir o ibadəti? Tərk edir. Ona görə də biz bu yolu öyrənməliyik. Hə, Peyğəmbər sallallahu əleyhi və səlləm o kişi barəsində deyir ki, riya ilə özünü göstərən bu kişini gördünmü?
Və sonra Peyğəmbər sallallahu, onlar da sahabələr də təbii ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyirlər ki, Allah və Rasulu ən düzünü bilir və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, deyir ki, sizə orta yol vacib olundu. Sizə orta yol vacib olundu 3 dəfə. Sizə orta yol vacib olundu. Kim bu dində şiddətli olarsa, din onu məğlub edir. Yəni din onu məğlub edir nə deməkdir? Yəni heç nəyə nail olmaz. Heç nəyə nail olmaz. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə məscidə daxil olur və iki sütunun arasında bir ip görür. Soruşur ki, bu nə ipdir? Deyirlər ki, bəs bu Zeynəbə aiddir, Peyğəmbər sallallahu əleyhi və səlləm zövcəsi, möminlərin anası. Və deyir ki, çoxlu namaz qılar gecə və yorulanda nə edir? Oturmasın deyə, yəni taqətdən düşməsin deyə o ipə dayaqlanır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, deyir o ipi açın, sizdən hər biriniz taqəti çatdığı qədər namaz qılsın, yorulanda otursun. Yəni nafilə namazlardan söhbət gedir. Və ondan sonra yəni, bu barədə hədislər, ümumi toplayanda hədisləri başa düşürük ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətin mənfəəti üçün həris idi və istəyirdi ki, ümmətini onlara ən xeyirli olan, ən pak, ən yüngül şeylərə yönəltsin. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm bir neçə sahabə gəlirlər Peyğəmbər sallallahu əleyhi və səlləmin zövcələrindən Peyğəmbər sallallahu əleyhi və səlləm ibadətinin barəsində soruşurlar və ibadətləri barəsində eşidəndən sonra onlar öz ibadətlərini kiçildirlər və nə fikirləşirlər? Deyirlər ki, əgər Peyğəmbər sallallahu əleyhi və səlləm cənnətlik bir insandırsa, bu qədər ibadət eləyirsə, deməli biz nə etməliyik? Daha artığını eləməliyik, çalışmalıyıq. Və onlardan bir qismi nə edir? Deyir ki, mən artıq qadınla yatmayacağam. O birisi deyir ki, mən daha ət yeməyəcəm. O birisi deyir, mən yataqda yatmayacağam. Və bu sayr şeylər, sözlər söylüyürlər və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, deyir ki, Allaha and olsun ki, deyir, mən sizin Allahdan ən çox qorxanınızam. Mən sizin Allahdan ən çox qorxanınızam və ən təqvalı olanınızam. Lakin deyir, mən oruc da tuturam, orucumu da açıram. Mən yatıram, həmçinin, yəni ailəmə yaxınlıq eləyirəm, həmçinin yəni namaz qılıram. Mən və bu formada Peyğəmbər sallallahu əleyhi və səlləm onlara nəsihət edir və sonra deyir ki, kim mənim sünnətimdən, yəni mənim yolumdan dönərsə, yəni dində asanlıq yolunu seçmək, o Peyğəmbər sallallahu əleyhi və səlləmin yoludur. Yəni çünki Peyğəmbər sallallahu əleyhi və səlləm ən təqvalı olduğu halda özü bu yolu seçirsə, yəni indi Peyğəmbər sallallahu əleyhi və səlləm taqəti çatan bir şeyləri seçmişdi. İndi biz bu mövzuda bunu öyrənəcəyik. Özünə rahat olanı seçmişdi. Özünü məşəqqətlə yükləməmişdi. İndi düzdür, bəzi hədislərdə var. Peyğəmbər sallallahu əleyhi və səlləm dabanları, yəni partlayana qədər, yəni ibadət edirdi və deyirdi ki, mən şu şeydən qullardan olum. Amma əksər hallarda Peyğəmbər sallallahu əleyhi və səlləm orta yolu seçərdi. Yəni öz taqətinin, özünün gücünü çatdığı və asan olanı seçərdi və ümmətinə də bunları nəsihət edir. Hətta bəzi alimlər deyirlər ki, bu cür şeylər Peyğəmbər sallallahu əleyhi və səlləm üçün xas idi. Aydındır? Ümmət üçün isə nəyi buyurubsa, ümmət üçün nəyi əmr eləyibsə, onu da seçməlidir və Peyğəmbər sallallahu əleyhi və səlləmin başqa bir hədisdə gəlir ki, Allaha ən sevimli din hənif və rahat olan dindir. Yəni dini elə yaşamalısan ki, qardaş, din sənin üçün rahat olsun. Din sənin üçün qəlbin genişlənsin və İbn Həcər rahimehullah yəni bu barədə danışıb ən sevimli din nə deməkdir? Deyir ki, zaten dinin hamısı yəni sevimlidir. Lakin ən sevimlisi Allah Subhanahu Taala üçün ən sevimlisi nədir? Asan olan din, yəni asan olan əməllərdir. Asan yəni nəfsə asan olan əməllərdir. Və başqa bir hədisdə necə ki İmam Əhməddən rivayət olunur, deyir ki, dininizdəki ən xeyirli olan şey nədir? Asan olanıdır. Və bu barədə həmçinin yəni sələflərdən yəni əsərlər varis olub. Sələflər də nə ediblər? İnsanları orta yola, ibadətlərdə yumşaqlıq yoluna, rahatlıq yoluna yönəltmişlər. Məsəl üçün, indi mən burada cəm eləmişəm, tərcümə eləmişəm, daha doğrusu cəm olmuş şeydən. Məsəl üçün, Kəb ibn Əhbər rəhməllah nə deyir? Deyir ki, həqiqətən bu din mətindir. Allahın dinini özünə qarşı çətinləşdirmə. Yumşaqlıqla irəlilə, çünki karvandan ayrılan kəs nə istədiyinə çatır, nə istədiyi mənzilə çatır, nə də öz dəvəsinə rəhm eləyir. Yəni, ikisini də yorur, özünü yorur. Və ondan sonra nə deyir? Deyir ki, bugün ölməyəcəyini bilən kəsin əməlini et, sabah öləcəyini bilən kəsin çəkindiyindən isə çəkin. Başa düş, qardaşlar, yəni ölməyəcəyini, yəni sağlamsan, gücün çatan qədər rahat olan ibadətlərini el. Amma günahlardan çəkinəndə sabah öləcəyin, sanki sabah öləcəksən, o formada günahlardan çəkir. Yəni, ibadətlərin də yolunu başa salır, günahların da yolunu, günahlardan çəkinməyin də yolunu başa salır. Bəzən
biz sənə necə fikirləşirik? Fikirləşirik ki, sabah öləcəyini bilirsən, onda nə edə? Özünə məşəqqət ver, məşəqqət ver. Yox, sabah öləcəksənsə günahlardan çəkin. Və o formada yanaş və bu gün yaşayırsan və fikirləş ki, hə, bu gün elhamdülillah yaşayıram və bu gün nə bacarıramsa, Allah üçün nə rahatsa, nəyə taqətim çatırsa, nə də sabitəmsə onları da eləyəcəm. Amr ibn İshaq rahimehullah deyir ki, peyğəmbərin əksər sahabələrini gördüm, tabiinlərdən idir. Onlarda əsas gördüyüm şey, daha çox gördüyüm şey asanlıq yolu idi. Və şiddət onlardan deyir daha çox asanlıq yolunu tutan və daha az şiddətli olan, yəni şiddətdə daha az olan bir qövm görmədim. Həsən el-Basrdan rəvayət olunur, o da deyir ki, Allahın dini azdan yuxarı, həddi aşmaqdan aşağı üzrə qoyulmuşdur. Həmçinin digər tabiin Yəhiyyə ibn Cədəh deyir ki, əməli arzulayaraq et, qulaq asın buna və sevməyə davam etdiyin halda tərk et. Davamlı əməl az olsa belə kəsik olan çox əməldən xeyirlidir. Həmçinin Mutarrif Müşxir rahimehullah deyir ki, ibadətlərdə öz yəni nə deyir, bir oğlunu görür, görür ki, oğlu ibadətlərdə çox çalışır. Deyir ki, yollardan orta olanını götür. Yaxşılıq iki pis əməlin, yəni ifratla təfritin ortasında olan bir şeydir və deyir ən şərli yol nədir? Haqqadır. Və onda nə deyirlər? Onun izahının barəsində deyirlər ki, bu heyvan o qədər qovulur ki, insan heyvanı o qədər qovar ki, ya onu tələf eləyər, ya da ki, səfər ona ağırlıq eləyər, bayaq dediyimiz kimi. İmam Buxari rahimehullah da bu barədə yəni hədisləri toplayıb və cəm eləyibdir və belə bir bab gətirir, ibadətlərdə bəyənilməyən şiddət haqqında bab. Və bu babda, deməli, təhəccüd kitabında Ənəs ibn Məlikin rəvayət etdiyi, o Zeynəbin bayaq dediyimizi hədis vardı, if asmışdı evin, yəni məscidin ortasından, o hədisi gətirir. Həmçinin iman kitabında Abu Hureyranın həqiqətən din asanlıqdır məsələsini, yəni hədisini gətirir və həmçinin Allaha ən sevimli din hənif və asan olan dindir, yəni bu hədisi gətirir və bu barədə çoxlu bablar gətirir. Həmçinin İmam Bağavi bu arada danışıb, rahimehullah deyir ki, Abu Hureyranın həqiqətən din asanlıqdır hədisini təhlil edir və belə deyir, deyir ki, bu hədisdə ibadətlərdə orta yolu tutmağa əmr və nəfsi çətinliyə salaraq yüklənmənin tərk olunması vardır. İndi bunu başa salacağım hamısını, praktiki misallar gətirəcəm ki, yaxşı qəbul edir. Deyir ki, çünki Allah Təala öz qullarını gecə və gündüz oyaq qalaraq və istirahət etmədən ibadətlə yükləməmişdir. Həmçinin Qadı İyad bu barədə danışır, deyir ki, sizin taqətiniz, sizə taqətiniz çatdığı qədər əmr oldu hədisini izah edir və deyir ki, bu hədisdə bizim taqətimiz çatan qədər əməllərlə mükəlləf olmağın müstəhəbliyi və taqətimiz çatmadığı əməllərlə mükəlləf olmağın, özümüzü mükəlləf etməyin qadağan olması mənası vardır. Həmçinin Qurtubi rahimehullah bu barədə danışır. Yəni sələfin sözləri çoxdur bu barədə və hamısının, yəni onların təfsirlərini bilməliyik ki, yəni biz başa düşək, yəni məsələ necədir. Bu hədisi yəni yenə şərh edən deyir ki, bu hədis xas olaraq nafilə əməllərin, bax fikir verin, yüngülləşməsi barəsindədir və həmçinin bu əməllərdə şiddət və həddi aşmaqdan çəkindirmə vardır. Bunun səbəbi odur ki, həqiqətən yüngülləşdirmədə, bax fikir verin, bu əsas səbəbini gətirir. Yüngülləşdirmədə nə var? Davamiyyət və gümrahlıq var. Davamiyyət və gümrahlıq, yəni nəşat deyilər ərəb dilində. Və çünki ağır gələn əməl nə olur? Bir müddətdən sonra dayanır. İnsan nəfsi onu götürə bilmir. Məsəl üçün, belə deyək də, qardaşlar, çoxumuz elm tələbinə başlamışıq da, çox güman ki, başlamışıq ərəb dilini oxumağa və s. və ilaxır və birdən dayandırmışıq. Və ya, misal üçün, görsən, deyirik ki, çoxumuz, məsəl üçün, Quranda əzbəri apara bilmirik, çətin gəlir, nəfsimizə çətin gəlir və s. Bunun səbəbi, yəni, ümumiyyən danışanda görürük ki, nədir? Bu ibadətlər nafilə ibadətlərdir. Nafilə ibadətlərdə o minhəci, Peyğəmbər sallallahu əleyhi və səlləm göstərdiyi çıxış yolunu bilməyəndə o səni neyir? Məğlub edirsən, qalib gələ bilmirsən, sən onu əldə edə bilmirsən. Neyirsən, məsəl üçün, ərəb dili öyrənmək istəyirsən, özü yükülürsən, bir kitab, iki kitab, tez-tez, yəni çalışsan ki, bir ayda üç kitab qutarasan, aydındır. Və ya, məsəl üçün, Quran əzbərləyirsən, çalışsan bir gündə bir səhifə əzbərləyirsən, ya yarım səhifə, görsən ki, yorulursan. Ondan sonra nə olur? O kitabı əlbə götürəndə nə olur? Psixoloji səndə artıq nə yaranır? Yorğunluq yaranır və sən bunu davam edə bilmirsən. Amma halbuki, misal üçün, bugün bizim dərsdə öyrəndiyimiz qayda ilə biz bunu necə eləməliyik?
az da olsa, az olsa olsa. Məsəl üçün necə ki başqa bir hədisdə gəlir ki, deyir: "İnnə həbbəl əməlillah ədvəmuhə və inqallə." Allaha ən sevimli əməllər az da olsa davamlı olanıdır. Məsəl üçün götürürsən, məsəl Quran oxumaq istəyirsən də, istəyirsən ki sənin gündəlik Quran oxumaq, yəni Quran qiraətin olsun və məsəl üçün təfsir oxumaq istəyirsən. Bunlar ibadətlərdir. Xüsusilə də bu elm barəsində insana çətinlik gəlir. Elm barəsində çətinlik gəlir. Nə edirsən qardaş? Gücün nəyə çatırsa, gücün nəyə çatırsa. İndi gələcək bunlar hamısı. 3 ayə oxuya bilirsən, 4 ayə oxuya bilirsən. Bilirsən ki buna gücün çatır. Aydındır? Onu da eləyirsən. Məsəl 10 ayə, bir səhvə, iki səhvə. Hər bir insanın öz taqəti var da, öz gücü var. Aydındır? Allah Subhanahu qəndə kulli ya'mal ala şəkilət. Hər bir kəs özünə onda olan, yəni formasına, gücünə görə əməl eləyir. Və sən bunu eləyirsən, bir müddətdən sonra onu sabit etdikdən sonra, möhkəmləndirdikdən sonra artıq artıracağın bunun üzərinə gəlir və sən o artığı hiss eləmirsən. Yəni bu istənilən işdə belədir, idmanda da belədir, yəni fiziki işdə də belədir. Birdən-birə başlayanda insanın taqəti götürür. Allah Subhanahu taala da bizim bu şəriətimizi fitrətimiz üzrə göndəribdir. Yəni bu şəriətimizdə nə ki var, əslində bizim fitrətimizin sevdiyi şeylərdir. Düzdürmü? Əmirlər və həmçinin qadağalar bizim fitrətimizin sevmədiyi şeylərdir. Və fitrətimiz də nə edir? Asanlığı, rahatlığı sevir. Ona görə də bu nəfsi davamlı formada, yüngül formada, nəfsin rahat olacağı formada ibadətlərlə yükləməlisən ki, istərsə də gecə namazı olsun. Bir insan, misal üçün, gecə namazını qılır, ondan sonra tərk edir. Hamısının səbəbi nədir? Əsas səbəbi baxdıqda, yəni düzdür, ixlas və s. və ilaxır fitnələr, haramlar, bunlar öz yerində. Biz yəni texniki, yəni bu məsələ ilə bağlı məsələlər danışırıq. Və İbn Qurtubi rahimehullah sonra davam edir, deyir ki, çünki ağır gələn əməlin əksinə olaraq bu cür əməllərin təkrarlanmasında qəlbin rahatlığı var və bu qəlbin rahatlanmasına və təkrarlanmasına görə də savab nə olur? Qat-qat artır. Ağır əməllərdə isə deyir, təşviş və o əməllərin bu təşvişə görə sonra kəsilməsi var. İmam Nəvəvi də yəni bu barədə danışır və deyir ki, burada Allahın Rasulunun ümmətinə şəfqəti və rəhmətinə yəni dəlil vardır. O öz ümmətini nə edibdi? Məşəqqət olan şeyləri yox, onları islah edən şeylərə yönəldibdi və elə şeylərə yönəldib ki, məşəqqət zərər vermədən üzərində davamlı olan əməlləri edə bilsinlər. Çünki ağır nəfs, yəni yenə izah elədiyimiz kimi, yenə də davam eləyir, bayaq dediklərimizi deyir. Ağır əməllər, məşəqqətli əməllər əməlin yəni davamlı olmasına və ixlaslı olmasına yəni mane olur. Və ondan sonra da onun rahatlıqla edilməsi. Çünki bax bir dənə söz deyim də, insanın nəfsinə ağır gələn əməl nə olur? Sənin yəni bir də görsən ki, onu sanki özünə ilzam eləmisən. Mən bunu eləməliyəm. Halbuki sənin qəlbində ona o məhəbbət, sevgi, ixlas yoxdur. Sən nə edirsən? Deyirsən ki, mən bunu eləmişəm, atsam pis olar. Aydındır? Amma halbuki yəni onu bacardığın qədər şey eləsəydin, bacardığın qədər artırsaydın, sənin qəlbində həmin əmələ nə olacaqdı? Məhəbbət olacaqdı, yumşaqlıq olacaqdı. Və bu barədə də yəni gördüyümüz kimi sələflər danışıblar. İnsanların ən fəzilətli Allah Rəsulunun yolunu tutanlar, xüsusilə də onun səhabələri nə ediblər? Bədəni ibadətlərdə orta yolla yüklüyüblər. Bax, fikir verin, bu çox mühüm faydadır. Deməli, bədəni nə ediblər? Orta yolla. Davamlı olan, rahat olanla yüklüyüblər. Qəlbi isə nə ediblər? İctihad rəttiriblər, qəlbi çalışdırıblar. Çünki əməllərdə nə olursan, əməllərdə sən, sənin fiziki, yəni göstəricin var, fiziki Allahın sənə qoyduğu fitrət var. Burada nə edəməlisən? Onu mütləq nəzərə almalısan. Amma qəlb məsələləri, Allah qorxusu, təqva, məhəbbət, iman və s. Yəni bu şeylər bunlarda yəni fiziki bir şey deyil. Bu hamısı mənəvi bir şeylərdir. Və bunlarda deyir, çalışqanlıq eləmək lazımdır. Obislərdə isə orta yol tutmaq lazımdır. Belə olanda o bədən də obislərə alışır və ondan sonra insanda ibadət kamilləşir. Və sonra yəni nə deyir alim? Deyir ki, çünki axirət səfərləri bədənlərin hərəkəti ilə deyil, qəlblərin seyri ilə qət olunur. Yəni bu da çox mühüm yəni qaydadır. Bu barədə yəni sələflərdən çoxlu sözlər var, mən onların hamısını gətirməyəcəm. İndi İbrahim Ruhil Hafizahullah orada bir məsələ qoyur, deyir ki, yaxşı, bəs yəni onun qaydası nədir? Orta yolun qaydası nədir? Yəni orta yol dedikdə qayda nədir? Bu barədə yəni ümumi tərifləri, sələflərin dediyi sözləri, hədislərdən cəm eləyərək deməli
gətirir. Birinci deyir ki, nədir? Şah tipindən gətirir. Birinci əsas da şah tipindən gətirir. Əməllərdə orta yol və taqətə yaxınlığın olmasıdır. Deməli, orta yol barəsində danışanda nədir? Birinci nədir? Birinci qaydamız. Onun taqətə yaxın olmasıdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyib, sədəd yolunu tutun, yaxın olanı seçin. Sədəd yolu nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsindən gələnlər, yəni sünnədə necə gəlibsə, o qədər etmək, bu sədəd yoludur, aydındır. Və ondan sonra nə edirsən? Ondan da o tərəfə taqətin çatdığından artıq da yükləmirsən. Orta hədisdəki yaxın, yəni ifrat və təfritin arasında olan yoldur və başqa bir tərif verir. Bunu başqa cür izah eləyiblər. Deyiblər ki, kamil ibadət yəni nail olunmadıqda ona yaxın etməyə çalışır. Aydındır? Ona yaxındır. Bu deməli, lakin bütün bunları necə edirsən, nəyin içərisində edirsən? Taqətin. Taqətin yəni içərisində. İkincisi deyir, əməli edən gücü çatmadığı qədər əməl ilə yüklənməlidir. Buna da yəni Ayşə rəziyallahu anha bayaqki hədisini gətirir. Sizə taqətiniz qədər taqətiniz çatdığı qədər vacib oldu. Bunlar da bir-birinə yaxındır. Burada nə demək istəyir? Deyir ki, taqətin getdiyi əməldə orta yolun seçilməsi, yetmədiyində də o yəni digər əməllərin əgər taqətin çatmırsa, onun tərk olunması vardır. Yəni məqsəd nədir? Deyir ki, burada nafilə əməllərdən söhbət gedir. Nafilə əməllərdən söhbət gedir. Nafilə əməllərdə biz nə edirik? Yükləməyi, o birisində deyir ki, taqəti götürür. Burada isə yükləməyi qadağan edir. Birində isbatdır, burada isə inkardır. Yükləməyi qadağan eləyir. Deyir ki, nafilə əməllərdə yüklənmək qadağandır. Vaciblərə gəldikdə isə, deyir, zatən Allah subhanahu wa ta'ala vaciblərdə heç kimi məşəqqətə salmayıb da. Yəni, vaciblər nə varsa, onlar insanın, yəni, taqətinin götürəcəyi bir şeydir. Elə bir vacib yoxdur ki, insan onu bacarmasın. Və sonra nə deyir? Deyir ki, əgər deyir, yəni, ağınla götürürsə, deyir, Şatibi deyir, yəni, əgər ağına götürsə, deyir, vacibi Allah subhanətə yükləmədiyi halda, yəni, nafilə ilə özünü yükləməyin, yəni, mənası nədir? Şəriətə necə, yəni, bu uyğun ola bilər? Sonra, yəni, bu barədə digər alimlərin sözlərini qeyd edir. Məsəl üçün, ey Allah, Rabbənə lə təhmil əlinə o ayəni gətirir, o deyir ki, Təbəri, Ət-Təbəri Rəhmullah nə deyir? Deyir ki, bu barədə deyir ki, ey Rəbbimiz, daşımağı ağır olduğuna görə gücümüz çatmayan əməllərlə bizi yükləmə. İbn Kəsir də eyni barədə sözlər deyir, eyni oxşar sözlər deyir. Və sonra üçüncü məsələ. Burada bir məsələ var, bu məsələni qeyd edir müəllif. Deyir ki, taqətin çatmadığı əməllərlə yüklənmə iki cür olur. Bu çox mühüm faydadır, çox mühüm. Deyir ki, özü-özlüyündə taqətin çatmadığı əməllər var. Məsəl üçün, əmələ baxırsan. Baxırsan ki, məsəl üçün, bu əməli sən eləyə bilməzsən. Nafilə əməldir. Məsəl üçün, belə deyək də, insan zəifdir, taqəti yoxdur. Baxır, indidən bilir ki, bu orucu tuta bilməyəcək. Aydındır. Bu nafilə orucuları tuta bilməyəcək. Bu, yəni, əvvəlcədən ona girmək, nədir? Bu, bəyənilmir. Bilmirsən ki, çatmayacaq. İkinci məsələ, ikinci forması nədir? İkinci forması odur ki, ola bilsin ona girəsən. Abdullah ibn Amr ibn As'ın hədisi yazıca gəlir də, Peyğəmbər sallallahu əleyhi və səlləm istədi. Axırda Peyğəmbər sallallahu əleyhi və səlləm ona nə qədər icazə verdi? Bir gündən bir də, bir gün tutur, bir gün tutmur, bir gün tutur, bir gün tutmur. Sonra da ömrünün axırına yaxın peşman oldu. Bu isə nədir? Əmələ girir, cavan vaxtı ola bilsin, gücü var. Və ya məsəl üçün, indi gücü var da. Məsəl üçün, yayda gücü çatmayacaq. Belə də. Əmələ girir və özünü iltizam eləyir. Və əmələ girdikdən sonra nə olur? O məşəqqət gəlir. Bax, əməlini deməli yükləmək bu cür olur. Sonra üçüncü qaydanı gətirir. Bax, biri iki keçdi. Birinci taqətin çatdığı idi, ikinci taqətin çatmadığından yüklənməmək idi. Üçüncüsü, qulun məşəqqət olmadan, bu da elə əlaqə gəldi bayaq dediklərimdən, qulun məşəqqətsiz olaraq əmələ davam edə bilməsidir. Yəni, qul neyin əməlidir? Bilirsən ki, misal, bu əməli eləyirəmsə, elə formada eləyim ki, bunu mən sonra davam edə bilim. Məsəl üçün, gecə namazıda. Əgər, misal üçün, durub gecə qıla bilmirsənsə, onu nə ilə başlamalısan? Yəni, bu, indi oxuduğumuz dərslə və sünnə ilə nə ilə başlamalısan? İki rükətlə başla, aydındır. Və misal üçün, belə deyək də, gecənin sonunda qıla bilmirsənsə, orada məşəqqət var. Ağır, düzdür, sahibi çoxdur, amma məşəqqət də elə bilmirsən, də fakt. Yəni, elə insan var ki, səhər işləyir. Düzdür, qardaş, yəni insan var, səhər işləyir, çata bilmir, bu gün fəhlə işləyir və s. gün çata bilmir. Onda nə eləməlidir bu? Gecə namazı tərk etmək üçün məşəqqət harda çatmırsa,
gecə namazında məhrum olmaq üçün onu eləyir? Günün gücü çatan vaxtında eləyir. Əsas məsələ nədir burada? Üçüncü, yəni qaydamız nədir? Üçüncü qaydamız odur ki, insan bir əmələ girdikdə nə etməlidir? Onu davam edə biləcək formada özünə götürməlidir. Ondan sonra dördüncünü gətirir. Dördüncü nədir burada? Deyir, dördüncü əməl sahibində ibadətdən usanmaq və ona ağır gələcək təsir olmamalıdır. Yəni, insan eləməlidir ki, əməli eləməlidir ki, bir müddətdən sonra usanmasın. Çünki hədisə də gəlib ki, yəni, siz usanmadıqca Allah usanmaz. Siz usanmadıqca Allah usanmaz. Yəni, bu da çox ciddi məsələdir. Yəni, burada da Allahın usanmadığı, usanmaması məsələsi nədir? Necə ki, onlar Allah onları unutdu, onlar Allahı unutdular, Allah onları unutdu bu cür ayələrdə. Yəni, onları tərk elədi. Usanmaz da nə deməkdir? Yəni, Allah subhanət hala onu mükafatlandırmaz. Yəni, siz artıq dayananda Allah subhanət hala da onun mükafatının əcrini kəsər. Aydındır, siz davamlı olmadıqda, yəni Allahın dediyini, yəni bu ibadətdə, Allah da sizə əcr verməkdə davamlı olmaz. Yəni, siz kəsəndə Allah da kəsər. Yəni, bu mənada yəni, gedibdir. Sonra Şahid İbrahimullah səbəblərini başa salır və bundan sonra da inşallah az qalır dərsi yekunlaşdıracaq. Birinci, nəyə görə biz asanlıq yolunu seçməliyik? Səbəbləri başa salır. Birinci, deyir, çünki deyir, bu Allah Rasulunun bizə, ümmətə əmr elədiyi, irşad elədiyi bir yoldur. Buna görə də biz bunu eləməliyik. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem yəni, əgər bizə bunu əmr eləyibsə, biz də bunu eləməliyik. Dində asanlıq yolunu Allah qoyubdur. Biz artıq Allaha üsyan mı eləyəcəyik? Yəni, ona görə insan bunu nəzərə almalıdır. İkincisi, şəriətdən daha üstün və daha təkli bir əməl edilməsinə acizlik və yəni, onu davam etmək qorxusu. Yəni, bir əməldir, şəriət onu buyurur. Orta yolu seçməsən, sən neyəcəksən? O əməli eləyə bilməyəcəksən, sonra o əməli tərk eləyəcəksən. Məsəl üçün, Quran oxumaq. Düzdür, çox qardaş tanıyırsa ki, Quran oxumaq onlar üçün nədir? Məşəqqətdir də, götürür əlini oxuya bilmir. Bir səhvə oxuyur, yorulur və s. Amma halbuki Quranı oxumaq, Quranı tədəbbür eləmək şəriətin bizə əmr elədiyi bir məsələdir. Şəriətin bizə buyurduğu bir məsələdir. Şəriətin bizim kamilləşməyimiz üçün qoyduğu bir yoldur. Və bu nə olur? Bu orta yolu tutmamağın, yəni səbəb, yəni nəticələrindən biri nə olur? İnsan bu hala düşür. Bu hala düşmək üçün də yəni etməlidir. Bunu etməlidir. Üçüncü səbəb gətirir, nəyə görə orta yolu tutmaq vacibdir? Deyir, çünki orta yolu tutmadıqda əməllərdə insanda demək əməllərə qarşı ikrah hissi olur. İnsan əməldən çirgiyir, yəni eləmək istəmir. Nəfsi elə bil, insanın nəfsi durmaq istəyirsən, görsən durmaq istəmirsən. Oxumaq istəyirsən, görsən oxumaq istəmirsən. Nəyə görə? Çünki sən o davamiyyəti pozmusan, o nəfsinə rahat gələn şeyini eləmirsən, normanı qaçırmısan. Və nəfs də bir müddətdən sonra öyrəşir. Bunda qeyd edeyim, mühümdür. Yəni, insan, bax, necə ki, idmanda edirsən və s. əvvəlcə görürsən, kim idmanda məşğul, onlar rahat bilirlər də. Bir müddət, yəni, az yüklə başlayırsan, davam edirsən, bir müddətdən sonra bədən güclənir, daha artıq yükləyə bilirsən. Bu formada artıra bilirsən. Və sonra, yəni, hədisdə də gəlir ki, bu din, deyir, həqiqətən də mətindir. Kim bu dinə və bu orada, deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm, orada yumşaqlıqla hərəkət elə və Allaha ibadətdə özündə nifrət oyatma. Hədisdə açıq aydın Peyğəmbər sallallahu əleyhi və səlləm bunu yəni zikr eləmişdir. Dördüncü səbəb nədir? Əməlin yarımçıq buraxılma yəni qorxusudur. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyir ki, ya Abdullah sən filan kəs kimi olma, əvvəlcə bir müddət ibadət elədi, sonra ibadətləri tərk elədi. Həmçinin də hədid surəsində Allah subhanət hala o, yəni, nasranların yəni, halını xatırladanda nə deyir? Deyir ki, onlar razımınca riayət elə bilmədilər. Yəni, özlərini izam elədilər, sonra isə lazımınca riayət elə bilmədilər. Dördüncü, beşinci səbəb deyir ki, dində ifrata varmaq qorxusu. Çünki bəzən insan yeniyir, ifrata varır və hətta yeniyir, artıq o formaya salır ki, bu özünə izam eləyir və sanki bunun üçün artıq bir vacib ibadətdir. Vacib bir ibadətə çevirir. Məsəl üçün, belə deyək də, görmüşük, məsələn, görsən, bəzi qardaşlar da görsən ki, misal üçün, bu evin haqqı var, evin haqqı var. Misal üçün, uzaqdan gəlir, evin haqqını verir ki, kəsir ki, evin haqqını kəsir ki, nə gecə gəlsin, orada məsciddə qalsın, gecənin məsciddə yatsın, səhər-səhər neynəsin, fəcr namazında birinci sırada dursun. Yəni, amma baxırsan ki, konkret bu insan evin haqqına girir, ailəsinin haqqına girir. Aydındır, Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələr bunu eləyiblərmi? Yox. Həm də qılmısan, qardaş, azanı eşitdiyini, biraz əvvəl gəl, gəl çat namazı qıl, ibadəti qıl da.
Sonra görsən ki, belə insanlar görsən ki, bir müddətdən sonra o həmin şey ona məşəqqət verəcək, o axıra qədər gedə bilməyəcək. Davam edə bilməyəcək ömrünün axırına qədər. Bir müddətdən sonra onu tərk edəcək. Və bütün bunları bildikdən sonra bir məsələni vurğulamaq istəyirik. Kitabda gəlibdir. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərdə gəlib axı deyir ki, sənin əcrin, sənin xərclədiyin malın və əziyyətinin miqdarındadır. Əziyyətin müqabilində sənin əcrin vardır. Sonra başqa bir hədisdə gəlib ki, insanlardan namazda ən əzəmətli əcir olanlar ən uzaqdan yürüyərək gələnlərdir. Burada bu hədislərdə, yəni görsən bu bayaq dediyimiz hədislər yumşaqlıqla əmr edir. O birisilərdə isə deyir ki, daha çox məşəqqət çəksən, daha çox savab yəni qazanacaqsan. Amma bunu da necə cəm edir? Deyir ki, burada insan nə edir? Məşəqqəti qarşısına məqsəd qoymur. İnsan bu əməli eləyir, yenə orta yolla gəlir, çatır bu əmələ. Bu əməl nəfsinə yəni uyğunlaşır, asanlaşır. Lakin bu əməli etdiyi zaman bunda müəyyən bir məşəqqətlər hasil olur. Və bu məşəqqətin müqabilində də insan nə edir? O əcri qazanır. Yoxsa o demək deyil, burada özü məşəqqətə ver, get əcri qazan. Və ona görə də Şah İbrahimullah bu barədə danışıbdır. Və həmçinin deyir ki, məsəl üçün həcc barəsində insan həccə gedəndə təbii ki, yolda yorulursan, Məkkədə həcc eləyənlərlə, məsəl Azərbaycandan ora həccə gedən, xüsusilə də o vaxtlar, indi alhamdülillah Allah Subhanahu taala asanlaşdırıbdır. Yenə də baxmada məşəqqətdir. Təyyarədən təyyarə düşürsən, ihrama girirsən və s. hamısı məşəqqətdir, ağırdır, düzdürmü? Və deyir ki, bunlar hə yolda elədiklərinə yolda əlavə o mənaya görə, o göstərdikləri cəhdlərə görə bunlar hamısı da əlavə ibadətlərdir və bunların da əcləri əlavədir. Və sonra İbn Teymi Rahimullah da bu barədə danışır ki, bu demək deyil ki, məsəl üçün bir insan isti su olurla dəstəmaz ala bilərsə, yəni keçsin neynəsin, məşəqqətlidir, mən soyuq suyla dəstəmaz alacam, yəni məşəqqət yəni qazanacam. Və bütün bunları bildikdən sonra bu məsələnin də cavabı budur. Yəni insan rahat gələn ibadətə bütün və bu dərsimiz də qardaşlar, yenə dediyimiz kimi nafilə ibadətlər haqqındadır. Bayaq qeyd elədik. Vacib ibadətləri Allah Subhanahu taala artıq yüngülləşdirib, artıq asanlaşdırıb. Baxın da vacib namazlarımıza da. Baxın, yəni nə qədər vaxt alır ki? Nə çətinliyi var? Heç nə, düzdürmü? Və ona görə də bu məsələnin də cavabı budur və bizdən də tələb olunan nədir? Bayaq yəni Şatib Rəhimullahın saydığı kimi, səbəbləri saydığı kimi, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin və Allahın bizə buyurduğu, Allahın və Peyğəmbərinin bizə buyurduğu bu şəriətdən yapışmaq. Bu formada əməlləri eləmək. Bu formada əməlləri eləyəndə həm əməl sənin nəfsinə sevimli olacaq, həm əməldə davamlı olacaqsan, həm əməldə, məsəl üçün başqa bir misal gətirdim də, indi uşaqlar var da, görürsünüzmü uşaqlardan uşağa məsəl üçün bir şey əmr edirsən, görsən bunu əziyyətlə eləyir, sevmir onu. Aydın mı? Amma o birisi şey əmr edirsən, buyurursan, nə edir onu? Ondan da çox, ondan da bəlkə əziyyətli işdir. Amma edir onu, sevə-sevə edir, sevinə-sevinir. Deməli, nədir? Nəfs, onun nəfsinə bu iş asan gəlir, sevimli gəlir. Fəal, yəni onu elə bilir, orada onda aktivlik var. Və insan nəfsi də o formadadır. Bu yaxşılansaq da yenə o içimizdə o uşaq, o nəfs, yəni içimizdə eyni nəfsdir. Ona görə bu şeyləri yəni elədikcə inşallah ki, Allaha seyrimiz daha kamil formada olar və Allah subhanət hala bizdən əməlləri daha gözəl qəbul edir və onu davamlı formada eləyər. Allah subhanət hala eşit faydalanırlar. Nəsin, subhanət hala, həm yaşadənlərimiz daxil edir.